Rusiya ordusu Sum vilayətinin Axtırka rayonundakı uşaq bağçasını uraqan reaktiv yayılım ateşi sistemleri ilə vurub. Bu barədə Sum vilayətinin hərbi administrasiyasının rəhbəri Dmitri Jivitski məlumat verib. Axtırkada uraqan raketleri yaşayış massivinə, uşaq bağçasına düşüb. Çoxlu adam var idi. Ölən və yaralıların sayını bilmirik. Amma ağır yaralı uşaqlar var, Jivitski bildirib. Отбитый танк, что ли, украинский тянут?